idmançılar arenaya daxil olun. Alqışlarınızla biz federasiya tərəfindən bir imtahan qaydasında
İngilizce söz, oklar, memeler olabilir. Emelika Yılmaz, Fazıl Beynalma, Akşen. Alkışlarınızı. Hamdınızı sağlamayan, bugün Arpaçay Kurulu ilk yarışıdır. Ben kurma rehberliğine ve üzülerine uğurlar arzu edirəm. Arzu edirəm ki, növbət altınlarda belə uğurlu olsun necə ki, bugünkü yarış. Yarış iştirakçılarına, hakimlərə, məşqçilərə, həmçinin müvəffəqiyyətlər, qoy bugünkü yarışda güclər qalib edəməsin. Diqqətinizi görək çalışın. Alkışlarla aralarına təqdim olur. Milli Qəbət Ədəsiyasının Meclisi Prezidenti Fərman Adamov, xahiş edir alkışlarınızla təqdim olunur. Təqdim edir. Azərbaycan Qəbət Ədəsiyasının Prezidenti Ülgün Qadın Olmadığının təqdimatını Oktay Qadın Olmadığı xahiş edir. Müşafaklandıran. Zabarla, Karşehir'den, Yaşar'dan, evet edilsiniz, takdim edelim çabalıkla. Arpas ve Karadevk Mertabı'nı ve Karadevk Kulubu'nun üzümü ilan edilsin. Arpas ve takdimi Karşehir'den çabalıkla. Azerbaycan, Karşehir'in takdimatı devam eder. Bakı şəhərində açıq birinciliydi karatədə özrə. Maşallah olsun, yarışın səviyyəsi çox yüksək səviyyədir və buna görə yarışı təşkil edən insanlara minnətdarımı bildirirəm. Belə yarışlar Azərbaycanda və digər bölgələrdə olsa, nəinki karatənin hər bir idman növünün inkişafı üçün çox gözəldir. Düşünürəm ki, inşallah necə ki biz olmuşuq və bizdən sonra gələcək gənclər də Dünya Avropa çempionu olarlar və qaldırarlar bayrağımızı. Bildiyiniz kimi Arpaçay İdman Mərkəzinin bu gün yekun yarışı idi. Yarışlarımız çox gözəl möhtəbər keçdi. Sağ olsun tamaşaçılarımızı da, hörmətli qonaqlarımızı da, hər bir şey yüksək səviyyədə keçdi. Hamınıza uğurlar, can sağ olun. Təşəkkür, sağ olun. Yeni yaranmış Arpaçay Karate Klubu 8 ay yaxındır. Yaxın 3 ayda qeydiyyatdan keçib. 3 aydan artıq da həm də bu yarışa biz hazırlaşırıq. Azərbaycanda ilk dəfədir ki, klubu arasında açıq çempionatda 2 gün yarış davam edir. 24-ü 25 iyun, 24-ü şəxsi döyüşçülər 6 yaşdan 18 yaşa qədər, yəni uşaqlar və yeni yetmə gənclər və 25-i kata və komanda döyüşçüləri. Komanda döyüşçüləri Azərbaycanda ilk dəfədir biz, ilk dəfə keçiririk. Həmən bu yarışları biz dünya miqyasında başqa ölkələrdə keçiririk. Ona görə biz də bir klub kimi belə bir qərara gəldi ki, Azərbaycanda karatenin inkişafı üçün komanda döyüşləri keçirdik. Bu döyüşlər çox uğurla başa çatdı. 2 gün müddətində 400-dən artıq idmançı iştirak etdi. 50-yə yaxın komanda və klublar. Çox gözəl nəticələrimiz oldu. İnşallah planlarımız da növbəti avqust ayında Türkiyənin Ərzurum şəhərində böyük beynəlxalq turnirdə onu hazırlaşırıq. Ondan sonra Ukrayna Odessa şəhərində Avropa çempionatı onu hazırlaşırıq. Və inşallah ilin yekununda fikrimiz var ki, Azərbaycanda Arpaçayın açıq beynəlxalq çempionatını keçirməyə hazırlaşırıq.